kalanlar gözün kapın hele falan. Sen neydin varsın sonra sevsen ay falan. Azərbaycan ordusunun əsgəri olan Səxavət Məmmədov 2020-ci ilin sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Ağdərə istiqamətində gedən döyüşlərdə iştirak edərək şücayət göstərmişdir. 29 sentyabr 2020-ci ildə xidməti vəzifəsini yerinə yetirərkən şəhid olmuşdur. 19 noyabr 2020-ci ildə Ağdam rayonu Şəhidlər Xiyabanında torpağa tapşırılmışdır. Azərbaycan Respublikasının Prezidentinin sərəncamı ilə Vətən uğrunda medalı ilə təltif edilmişdir. Allah rəhmət eləsin. Səxavət Məmmədov mənim oğlumdur. Uşaqlıqdan zəhmətini görmüşdür. Oğul kimi hansı xatirələri? Oğul kimi çox qayğı keçirdi. O bir dəfə mənim kipriyim aşağı düşəndə dünyanı bəlkə də qaralardı. O heç istəməzdi ki, mən ağlayım. O qədər ki, ona bağlayım, tək ona yox, mən üç uşaq anasıyam. O qədər ki, o evlatlarıma bağlı olmuşam ki, onların birinə bir dəfə zəngimə cavab verməyəndə çox narahat oluram. Səxavət bir dəfə yox, səhər zəng eləyirdi, ana yaxşıyam. Günorta mesaj yazırdı, səs atırdı. Ana narahat olma, mən yaxşıyam. Axşam olanda görüntümü zəng edirdi. Mən o qədər ki, onlardan narahat olurdum, darxırdım ki, ancaq ki, elini, nə bilim, vətənindən də qoparda bilmədim. Mən onu çox çalışdım ki, o işdən ayrım. Dayana bilmirdim, narahat olurdum. Aprel döyüşlərində də iştirak eləmişdi. Sonra toz döyüşlərində aparmışlar, onlar getmişdi. Tankçı idi mənim oğlum. Hərbi xidmətdə çalışırdı. Mənim oğlum 7 ildə hərbi işləyir. Bu müddətdən artıq işləyir. Biz eşitdiyimizə görə Ağdərə istiqamətində döyüşlərdə olubdu. Sizə şəhid xəbəri necə gəldi? Bizə şəhid xəbəri sentyabrın 29-u saat 4-də xəbər gəldi ki, yaralanıb. Bunu çox axtardım. Əvvəl məndən qardaşı gizlətdi ki, qardaşıma zəng çatmır, gedirəm, əlaqə saxlayacağım ona. Gəldi bir həftə buralarda uşaq axtardı. Bir həftədən sonra daha mən dayana bilmədim ki, sən də gedib qalmışsan. Mən istəyirəm ki, danışır, mütləq danışdır məni. Məcbur oldu, açdı ki, bəs ana qaqaş yaralanır, deyirlər ki, aparıblar, ancaq bilinmir hansı xəstəxanada. Bütün bölgələri axtardı qardaşım. İtkin düşmüşdü. Onu yaralı adıyla dedilər, yaralanıb, aparıblar, ancaq bilinmir hansı xəstəxanada. Sizə məlumat açan çatdı? Bizə məlumat bir həftədən sonra oğlum dedi, mən də başladım, Bakıda axtardım, bura gəldim, Nazirliyə getdim. 20 gündən sonra Nazirlikdə mənə dedilər ki, oğlum itkindir. İtkindir. Amma hələ nə işi tapılmıyor? Yox, ancaq onu oğluma kimsə demişdi ki, o vuruldu, şəhid oldu, qaldı neytralda, götürə bilmədik. Ancaq yaralı kimi mən düzü fikrimi onu yaxın, şəhid kimi yaxınlaşdıra, yoxluğunu yaxınlaşdıra bilmirdim. Qəbul eləmək istəmirdim daha doğrusu. Mən axtarırdım ki, yox, yaralıdır, haradansa çıxacaq. Bütün xəstəxanları deyirdim, bəlkə şu başında deyil, bəlkə sən danışa bilmir, bəlkə nəsə Hadısa bir ümid var idi ki. Nəsə bir ümid var içimdə ki, ta bunu nəhs oradan götürülənə qədər yenə ümid eləyirdim ki, yox, oradan gələn səxavətdir. Ailədir. Ailədir, iki evlad atasıdır, bir qızı, bir oğlu. Uşaqları atasını istəyirdiniz. Uşaqları Yusuf şəkillərdən atasını xatırlayır. Yəni, körpədir, 2 yaş var Yusufun. Vətənpərvərdilər mi? Bəli, qızı 5 yaşına keçib. Atasının, elə atam belə, atam belə atasınla danışır, atası haqqında şehirlər danışır, şehirlər öyrənir. Bir şey olan kimi nəsə bir hərbi paltarda keçən kimi atam da mənim paltardan giyinir. Mənim də atam döyüşlədi, vətənimizi qoruyur. Bir şəhid anası kimi bizim 3000-ə yaxın şəhidimiz var bu 2-ci Qarabağ müharibəsində. Digər şəhid analarına sözünüz nə olardı? Yəni, harcısı bir təskinlik kimi? Təskinlik kimi, təskinlik budur ki, bizim evlatlarımız vətən üçün gelibdir. Hansısa bir, necə deyim, adi bir şey üstündə ölməyiblər. Vətən üçün gelibdir. Vətən torpaq uğrunda şəhid olur. Vətən ana deməkdir vətən. Evlat deməkdir, ana deməkdir, bacı deməkdir. Necə deyim, qanamız qeyrət deməkdir. Allah yerlərini cənnət eləsin inşallah. Şəhid analarına bunu demək istəyərdim ki, bundan qürur duyuram.
bir öz evladımla, o bir şəhidlərlə, onlar hamısı mənim evladımdır. Bir səxavətin timsalında 3000-ə yaxın səxavətim var mənim. Bəli. Onun hər biri üçün mən göz yaşı tökürəm. Anayam dözmürəm, evladımın həsrətinə dayana bilmirəm. Bunun üçün ağlayıram. Ancaq qürur vericidir ki, mənim oğlum belə qəhrəmandır, belə igidir. Allah rəhmət eləsin, yeri cənnət olsun. Sizə də Allahdan səbir diləyirəm və sizə eyni zamanda onun öz ailəsinə, yoldaşına.